Bəli, biz davam edirik. Son dövrlərdə həqiqətən ekoturizmə maraq çox artıb və bunu mən təşkil olunan turlarda daha çox hiss edirəm. İskəndər, deməli, hiking və trekking turları təşkil olunur. Təbii ki, dağlara çıxanlar, ümumiyyətlə həvəskarlar bu işlə məşğul olurlar və burada digər deməli tur şirkətlərindən fərqi ondan ibarətdir ki, ümumiyyətlə burada təbiətin qorunmasına daha çox əhəmiyyət verilir və təbii ki, işğaldan azad olunan zonalarımıza da ümumiyyətlə bu cür turlar təşkil olunur və istər təbiətin qorunması mövzusunda, istərsə də insanların özünün də çox diqqətini, marağını çəkir ki, yəni ən yüksək zirvəyə çıxmaq və ümumiyyətlə o təbiətlə vəhdət halına gəlmək maraqlıdır. Maraqlıdır əslində və ümumiyyətlə kampingi də qeyd etmək lazımdır. Bilirsiniz ki, xüsusi bir çadırlar qurulur və bu çox gözəldir və Azərbaycanda kifayət qədər bütün bax, bu turların təşkili üçün və turistləri qəbul etmək üçün çox böyük bir, mən düşünürəm ki, resurslar var. Əgər biz ümumiyyətlə kampingdən danışırıqsa, onu qeyd etmək lazımdır ki, dağlarımız var, meşələrimiz var, çaylarımız var, göllərimiz var ki, mən tez-tez ümumiyyətlə sosial şəbəkələrdə də görürəm ki, mənim bir sıra aktivist dostlarım var ki, ümumiyyətlə fəalçılar deyirəm onlara, gedirlər və çadırlar qururlar və o çadırın içində qalırlar və beləliklə təbiətlə təmasda olurlar. Ən gözəl təbiət təması təbii ki, onu hiss etməkdir. Bəli, amma təbii ki, elə insanlar var ki, çadırda qalmağa üstünlüyü vermirlər. Onlardan biri mən, amma mən sevmirəm çadırda qalmağı, amma hikingi çox sevirəm. Ümumiyyətlə təbiətlə vəhdət halında olmağı sevirəm. Amma çadırda qalmağı sevməyən insanlar üçün təbii ki, onun da çıxış yolu var. Çünki bu təşkil olunan turlarda əslində bir neçə gün əgər götürürsünüzsə, eyni zamanda bir günlük götürürsə, artıq qiymət də ona müvafiq şəkildə olur. Amma ümumi qiymətə nəzər salanda məncə çox da yüksək bir məbləğ təklif olunmur. Əsas odur ki, o ekoturizmlə məşğul olan şəxslər də ümumiyyətlə, hansısa bir planlı şəkildə yürüyüşü bitirəndən sonra özü ilə mütləq öz tullantılarını götürsün və çalışsın ki, bir yanğın da baş verməsin. Bunları da qeyd etmək lazımdır və Azərbaycanda ekoturizm get-gedə inkişaf edir. Bu da bizi çox sevindirir. Son vaxtlar ölkəmizdə ekoturizmə maraq artıb. İnsanlar dağlara, ən ucqar zirvələrə, piknik üçün mövsümə uyğun meşələrə üz tuturlar. Çünki bölgələrdə ekoturizm inkişafı üçün bütün lazım şərait var. Belə ki, unikal və rəngarəng təbiət, milli parklar və qoruqlar, otellər şəbəkəsi və turistlər üçün parking imkanları, əlçatan nəqliyyat infrastrukturu mövcuddur. Çadırlarda ev qurub qalmaq, dağ şəraitində qalmaq, meşə şəraitində qalmaq kimi hallarda tez-tez rast gəlinir. Ekoturizmlər gedilən istiqamətlərə görə fərqlənir və hava şəraitinə görə fərqlənir. Bu minimum başlayır 3 gündən və yuxarı qalxaraq gedir, yəni 1 həftə 10 gün davam edə bilər. Hazırda şimal və cənub rayonlarımızın kəndlərində kənd yaşıl turizmi müəyyən dərəcədə fəaliyyət göstərir. Bugün regionlara ekoturizm səyahətləri təklif edilir. Artıq ölkənin şimal, şimal-qərb və qərb regionlarında 20-yə yaxın belə bir marşrut quraşdırılmışdır. Bu proses növbəti illərdə də tərəfimizdən aparılacaqdır. Həmçinin COP29 tədbir çərçivəsində ölkəni ziyarət edəcək tədbir iştirakçıları üçün müəyyən tur proqramları hazırlanır və həmin tur proqramlarda çalışmışdır ki, əsas ölkənin ekoturizm potensialını təqdil olmasını ileri çəkək. Burada xüsusilə ekoturizm resurslarından milli parklar, qoruqlar və digər təbiət ərazilər də ziyarətçilərə tur proqramının bir çəkisini təqdim olunur. Ekoloji turizm dayanıqlı olmaqla ətraf mühitə qayğını və diqqəti özündə ehtiva edir. Turizmin bu növünün digərlərindən fərqi, ətraf mühitin qorunmasını hədəflənməsi ilə yanaşı, təbiətdən zövq almağa şərait yaratmağa hesablanıb. Nilufər Səlim, Cavid Şərifov, Tələ Səhər.